nətərsiniz? İnşallah yaxşı olarsınız. Bugün sizlərlə bir yerdə Blood Strike oynayacağıq. Sizsə can başlayın. Uşaqlar maçımız başladı. Niyə PUBG çəkməm deyə sorunlar varsa çox nervlədir adamı. Hatta Blood Strike'ın davamları gələcək bu bölümlərdə. Hatta Blood Strike seri belə eləyə bilərəm. Hala düşürüz. Necə bura düşürüz də şey. Bu arada ona yeni güncelleme gəlib. Yani bu arada onu da parmaq oynayım diye. Yani xış səslər gəlsə buna çox uzaq. Havada ateş etdik. Bəli. Bu arada alta düşək. Alta gedək. Ha gəldik. Hoppa. İndi bizim əlavə olaraq nə edəcəyik? Birinci olaraq lootlanacaq. Nüksəli bomba şeyin mi nə olacaq? Birinci olaraq bunu götürəcəyim. Alaram. Qəşək. Bu arada onu həqiqi qəşək güncəlləmə cavabı. Pompa. Bu arada mən pompalı çox sevdim. Ona bir dənə pompalı gəlmişdi. Bu yeni gələn pompalı buydu. Yoxsa hansıdır? Mən əvvəllər çünki bu Blood Strike oynuyordum. Ama indi oynamırdım. Ama şey köhnə sandıqlardan bir dənə şey çıxırdı silah. Ama indi 2 dənə çıxır. Bilmirəm niyə. Yəqin ki oyuna dəyişikliklər gətiriblər. Bu aralar bu arada FIFA bütün nətər deyim oyunlarla bütün hər yerlə işbirliyi eləyib. Yəni Blood Strike-la belə işbirliyi eləyib. Yəqin ki Brawl Stars-la eləmişdi bu arada. Sandıqdan nə çıxacaq? Fenix lazım deyil. Gözü kimsə var deyim burada. Yox, o yuxarıda. Tamam. Sizsə bu qədər az mərmi ilə cəsarətlənib gedək. Mən niyə dünyanın ən məntiqsiz şeyini elədim indi? Nə olacaq? Fenix'dən bu arada köhnə hesabıma geri qayıtdım. Bu arada isteseniz futbol oyunu oynayabilirim ya. FC Mobile. Oo M4. Oo M4 abi niye burada koyup var? Bence qəşəhdir yani. 40 mermisi olsa qəşəh. O yeni pompalı istifadə edərik. Oo. Ha bizimkisiymiş. Maçın bu arada yarısı boş keçəcək. Mən niyə karakterim belə? Hemen gedək. Maç başlıyor. Ortalama zaten bu maç 25-30 dakika falan. O gördük düşman. Bizim takım arkadaşımız mallı da mal. Finishledik. Gözü. Şimdi kimi vura? Bize elə bil kimsə vurdu. Ama biz görmədik. Ama bu arada bunun bunu beğendim o hologramdı. Bizim niye takım arkadaşlarımız mı aldı? Bu arada ben şey istedim. AVM verme. AVM var. 5000 alaram. Gözle. Pompalının yerine alsaq mı? Məncə alaq. Ama 5 nərmisi var. 1500. Bize pul lazımdı. Pul verir. Ama ne yazık ki pul da yok. Neyse ona kim olsa burada dolanacaq. Burada düşman var. Xaritada gördünüz. Zoomlayamıram. Bağışlayın. Burada da adam var. Ha var. Yat aşağı. Orada kardeşimle niye video çəkmədim diyenler varsa uşaqlar. Adam çox nevlat. Bir dənə onu tapmışıq. Kamil dedi ki yok bu belədir, o belədir. Çox nervləndim. Ona görə də çəkmədim. Bu arada part 5'i çəkərəm mi? O video 3 like gəlsə çəkərəm. Hə niyə olmasın? Bəzi youtuberlar kimi 2 dəqiqəlik video çəkir. Özümü məşhur hiss eləmirəm çünki məşhur olmağa rəssam deyəm.
Bu arada hologramı bəyəndim yəni qəşəngdir. Çox şeydə bu arada mən çox vaxt Blood Strike oynayanda heç görməmişdim ki bir adam şey atır. Adını siz deyin. Düşman var orada. Ama o zaman orada şey var. Rakip var. Yoxlamaq üçün bir də bomba sallayayım. Öldürdük. Yəqin burada birisi net var yani. Qəşəng şeylər var. Nəysə. Yine bizdə mətura minəcəyik. Mətura minib mətur sürəcəyik. İndi mətur. Motorla nə qılacağıq? Kəşf edib adamları öldürəcəyik. Blood Strike'ın bir fərqli tərəfi var ki uşaqlar. Maşın mekanikləri biraz pisdir. Ya bunu hamı təsdiqləyir. Amma bir şey söyleyeyim ki PUBG kimi oyunda maşın desenləri yoxdur. Mən elə görmüşəm yəni. Sonra mən linçləməyim. Bu arada suda niye gedir? Buna baksana. Boyun çok garipləşdi. Bakın. Dakika. Əlavəsi olarak bir şey diyeceğim. Oha ters düz takla, düşmana hakla. Boş durma, videomu like'la. Baya garip şeyler olacak şu anda bu videoda. Oha. Uşaqlar mən deyirəm də qardaşın sürücü deyil, sürücü. Nədir? Uşaqlar indi gedirik şimdi buradan durma. Çıx maşından, çıx direkt. Mənim getdiyim yerlərdə heç adam olmaz, amma adamların getdiyi yerdə adam var. Bir də şu Blood Strike'da yani Free Fire bundan örnek yazsın yani. Free Fire 300 MB var ki bunun 458 MB var ve çok yoğunlu. Reload Spring ne bileyim ne. Bu ne ki? Çoğlar bunu bilen var. Bakın. Reload ve Royal Sprinting. Ama da Türkçe'ye diye böyle şey yerdim. Zipline. Bəli, biraz İngilizcəm qəşəngdir də, amma yəni bu oyunlardakı İngilizcə ilə dərs keçdiyimiz İngilizcə eyni deyil. Keşke eyni olsaydı hamı İngilizcə eləyərdi də. İndi Duolingo reklamı eləməyəcəm. Normalde başqa YouTuber olsa Duolingo reklamı eləyərdim. Gözlüyüm bura çıxaq. Burada videonun yarısı boş. 8 dəqiqə. Bir dənə də ayran atarıq, orada da maç kaybedərik. Adam tapıb gələn bezdim ta. Uşaqlar az önce arkamdan birisi vurdu. Of. Kəsdiniz mi belə eləyə. Bu arada Call of Duty nəfəs alın bir dəqiqə. Bu arada Call of Duty istəsəniz çəkərəm. Yani bu arada Call of Duty çakmasının biraz uzun versiyonu. Çünkü qaqa Call of Duty oynayanda da görəcəksiniz Call of Duty videosu çəksəm. Dürbün eynidir qaqa. Çünkü başa düşmürəm. Mən başa düşmürəm. Tək bir şey var ki, onun belə olmağına baxmayaraq nətər 458 MB-dır. Bu da qəribədir. Ya mənim telefonum bu arada olsa yəni 2 GB oyunda qaldırır. Tabi Prime Rush videosu da gələcək. Ama o da sadece Brezilya'da mı nədən yayınlanıb bilmirəm. Aptan kimi AFK indirə bilərdim də yükləmədim çünki təhlükəlidir. Yəni heç kim girməsin elə şeylərə. Mən də tövsiyə eləmirəm bu arada. Əlavəsi olaraq da əgər istəyərsinizsə God of War seçsən, zaten demək istəməyəcəksiniz. Çünki yorum yazan yoxdur. Çünki neyse. Zaten yorum kim yazacak ki yani Minecraft Part 4'de o kadar əziyyət çəkirdən kim like atacak abi? Bir iki tane adam like atıb o kadar.
3 like. Eğer 3 like bu arada gelmezse bilmem ki gelmeyecek 3 like. 3 like gelmezse ne şey yiyeceğim. Sezon finali yapacağım. Burada hakikaten öyle şeyler yapacağım. Minecraft sezon finali. Gözle. Keskin nişan. Biraz keskin nişancılığım pis değil. Onu sövmeyin. Ama Şahin kimi gözlerim var. Qaçdı. Ağaclar üzündən görənmirəm. Oradan çıxacaq ostu. Neyse bunu kəsək. Bam. Şahin kimi gözlərimin olmağına baxmayın uşaqlar. Mən yəni kəskin nişancı da vallah pisəm yəni. Amma raşda bombayam. Bismillah girəmədim. Orada kimdə oradan ateş eyi? Bu arada mən net birinci dünya mühendisi. Ne boş. Eşim yoktu ki bırak. Ana keçir. Gözün qaçaq. Qaç. Oh my gosh bro. Burada arkamdan qalxan qoyacağım. Cami. Max'ı winner chicken dinner. 27 kill. Ne? Ama toplam 27 kill. 14 kilo hava maşallah. Maazallah. Sliver 2. M4 abi de gençləmişik. Level up. Belə bir dənə bıçaq qazanmışıq. Qəşəng. Bir leveldan 2 level. Pompalı 3 level 19-22. Qəşəng hədiyyələr. Bu nədir? Yağılmaz. Stikerlər, tikitirlər, nə bilim nələr var. Neyse biz VPN'lara bakalım. VPN. 800 milyon. Neyse. Mant desenleri falan var yani. Değiştirebilirik. Bence ben hologram koyacağım buna. Hologram çünkü lazerdi mi hologramdan bilmiyorum. Yani bunu sıfırdan düzenleyeceğiz. Apple'ı. Sonra her şey. Bunu nasıl seçeceğim? Bence bile daha qəşəngdir. Hologram daha qəşəng. Yeniler. Her şeyi yeniledik. Tamam. Qəşəng. AK'miz böyle modifiyedi. Tamam indi. Biz tam anladık. Pik mix. Zırt tamsı var. İndi ise ne oynayaq? Bu Hotson falan. Acaba VPN Master oynayaq. Bunu oynayaq. Ama 4 kişilik oynayaq. Çünkü o kadar güvenim yoktu özüme. Çünkü oyuna hələ təzə qayıtladım ha. Oyuna hələ təzə başlamışam. Başlayar. Maçı bulsun gəldim. Uşaqlar 3 dəqiqə 32 saniyədir gözləyirəm, bəli. Bu qorxuducu bir gerçəkdir. İndi kim alır alsın. Pompalı seçti. Ay. Bu arada bu bombanın ne işe yaradığını bilmirəm. Canım olmaz ki. Gözləyəcəm. Takım e-sportudur.
Və qazandıq. Bu arada mənim heç qatqım olmadı. Bu arada adam çox qəşəng oynuyor. Bəyəndim oynayışı. Bizə bunu bilirəm ki, bu el bombasıdır. Lokko. Oo, birisine vurduk. Bu arada kompüterden oynamıram diye. 4 ve 2 kaldısa. Oo, adamı görmedim. Bu arada sensitivitim problemi var. Problemleri halletseydim bu arada bir şey olardı. Yani problem hallolsaydı bir şey olmazdı. Tamam. Orada ben bunu istiyorum. Bu gelsin. Adamı FN200. Bir söyərəm bak. Bir söyərəm. Aa! Çok vurdu, çok vurdu, çok vurdu, çok vurdu, çok vurdu, çok vurdu, çok vurdu. Casan sağ olun. Orada mənim skinim niyə belədir? Reportlama gəllik Allah aşkına. Oo, qazandıq. Muvupum mən niyə? Adam sağaltdım deyə mi? Tabii estağfurullah. Miraca mənim hesabım deyil, mənim Miraca. Bu arada adam kompüterden oynuyor diye elə kaymalı oynuyor. Normalde ben de istesem elə oynardı da hış səs. Ona görə də mən malam. Bəli. O. Gözüm. Yat aşağı. Arkadan vurup öldürdü. Dünyanın çaqqallığı bizde var da dostlar. Yappa vurmuşuq. Ben beğendim. Yani çok yaşa. Bunu seçsinler. Vallahi bu ağaçı kimi katanayı da seçe bilərlər. Ben niye Valorant karakterini seçmişler acaba? Baya qəribədir. Hadi seç artık. Glock. Kaka bu Free Fire öyle bir şeydi. Ya burada da Glock biz ne tane oynayacağız. Çörüm ben çör. Gözüm. Ya atmayın şu mesajı. Videoda sadece mesaj bildirisi var. Dur. Burada birisi var. Tak. Elden. Vurur ya adam. Burada bizimkisi Glock aşı oynuyor yani. Ben pis oynadım. Çünkü bu Free Fire 4. Cevap birisini de vurak. Çıkmadı. Uşaqlar, videomuz bu kadar olsun. Edit edelim. Bye bye.